İnsanı tələsdirən hormon hansıdır? Hansıdır? Testosteron, testosteron. Testosteron. Ay, yutqamca necə qızlar? Baba. Baba. Yaxşısan, yaxşısan. Günü gündən dala gedən müğənni hansıdır? Hansıdır? Michael Jackson. Hazırsan? Bəli. Başını yerləsən başa düşəcəm. Yəni bütün qızların playlistində olan mahnı hansıdır? Hansıdır? Koray Avcı sən. Uy, miqat elədi gözü ilə. Məndə yoxdur. Hə. Sən çünki xarıbsan. İyi, qədər aldı. Hə. Hə, elə birini eləyib gedəcəm idi, elə. Hə, Diyan, diyan, elə mən səni eləyəcəyəm indi, gözlə. Diyan bir dəqiqə, gəl bura görüm. Ya xanım, şey, yəni Hə, həyatım. Oğlanların ən çox sevdiyi film hansıdır? hansıdır? Evdə tək. Hə, ona görə mən də tam gülə bilmədim ona görə. Bir Kürdəmirlinin ən çox sevdiyi zarafat hansıdır? Hansıdır? Soyuq zarafat. Yaxşı. Bu yaxşı idi. Çox soyuq idi. Rafael İskəndərovun oğluna məsləhət bildiyi video hansıdır? Hansıdır? Amanın bir günü. Bu ikinci daha bax sayıram. İki ruh bir-biri ilə sporlaşanda biri o birinə nə deyir? Duxun çatır, vur.